Salam əziz xalqım, dəyərli dostlar, izləyicilər. Yenidən sizlə bərabər bir mövzunu ələ almaq üzrə efirdəyik. Bu dəfə bizim ex-konsul Nahid Cəfərovun fahişəliyin legallaşdırılmasının faydalarından və yaxud da zərərli olmadığı iddiaların üzərində duracaq və çalışacağım onun argumentlərinin nə qədər əsassız və çürük olduğunu sizlərlə bərabər təhlil edib anlayaq. Ona görə xahişim ondan ibarət ki, öncə onun danışdıqlarını dinləyək, gətirdiyi argumentlərə qulaq verək, ondan sonra bərabər təhlilimizi edək. Buyurun, zəhmət olmasa dinləyin bu adamı. Azərbaycanda bir insanın, bir uşağın, bir körpənin, bir az yaşlının yolda fahişə görmə ehtimalı həddindən artıq çoxdur. Niyə çoxdur? Çünki fahişələr hər yerdə fəaliyyət göstərə bilirlər. O cümlədən Tbilisi prospektində fəaliyyət göstərə bilirlər. Nə bilim, hər hansı bir metronun yanında fəaliyyət göstərə bilirlər. Yolda getdiyin zaman trasta qalıb, trasta fəaliyyət göstərə bilirlər. Bunlar nəyin edirlər? Bunlar dedilər ki, tamam, gəlin biz bunu legallaşdıraq. O insanlara xüsusi bir yer ayıraq. Getsinlər onlar, 5-6 dənə məhləlik bir yer ayıraq onlara. Onlar getsinlər, onsuz da biz bunu yığışdıra bilmərik. Nə qədər radikal dini qanunlar qəbul olunsa da, sən bir ölkədə fahişəliyi yığışdıra bilməzsən. Mümkün deyil, amma sən fahişəliyi yığışdırmadan, onu legallaşdırmadan, sənin övladının xəstəlik tutma şansı çoxdur. Sənin həyat yoldaşının xəstəlik tutma şansı çoxdur. Niyə? Çünki bu legal deyil, legal olmadığı üçün tibbi yoxlanışdan keçmir, tibbi yoxlanışdan keçmədiyi üçün xəstə olurlar, sən evli kişi olaraq gedirsən, həmin bu fahişənin xidmətindən istifadə edirsən, xəstələnirsən, xəstələnəndən sonra gəlib bunu keçirirsən həyat yoldaşına və ailəyə keçirirsən bunu. Bütün bunlar baş verməsin deyə Hollandiyada, digər liberal ölkələrdə, o cümlədən Almaniyada, bunun üçün xüsusi bir yer ayırdılar, bir ərazi ayırdılar. Bu ərazilərə heç bir uşaqlar getmirlər, ancaq turistlərdir. Mən sizə əmin edim, dostlar, mənim işimlə bağlı olaraq, mən demək olar ki, günün çox hissəsini oradan keçirəm, həmin ərazidən keçirəm. O ərazidə olan xanımların xidmətindən demək olar ki, heç bir yerli adam istifadə etmir. Onun xidmətindən istifadə edənlər də, əsasən, müsəlman cəmiyyətindən gələnlər, həmin ölkələrdə seksin və ya deyək ki, cinsi əlaqənin tabu olduğu ölkələrdən, fahişəliyin qadağan olunduğu ölkələrdən gələnlər də onlardan istifadə edirlər. Belə olan şəraitdə, sənin övladın birinci onu görmür, görə bilmir, mümkün deyil. Sənə görə övladına fahişə göstərmək istəyirsənsə, sən onu yolda göstərə bilməzsən. Mümkün deyil. Sən onu götürməlisən uşağını, aparmalısan Qırmızı Fənərlər küçəsində. Qırmızı Fənərlər küçəsində sən öz uşağına o fahişələri göstərə bilərsən. Amma Azərbaycanda sən inanclı bir ailəsən, inanclı bir insansan, həyat yoldaşınla gedirsən, Tbilisi prospektindən keçirsən, görürsən ki, fahişələr durublar sıraya. Birinci, onlar sağlam deyirlər, xəstədirlər çoxu bəlkə də. İkinci, nə əlaqəsi var? Və ya mühafizəkarlıqla nə əlaqəsi var? Siz mənə dediniz ki, bunun fahişəliyi legaldır. Liberalizmə bununla hücuma keçdilər. Liberalizmə hücuma keçən insanların əsas argumenti nədir? Liberalizm fahişəlik gətirir. Xeyr, dostlar, liberalizm fahişəlik gətirmir. Liberalizm sağlamdır. Dostlar, düşünürəm, hamımız bərabər Nahid Cəfərovun dediklərini diqqətlə dinlədik və argumentlərini eşitdik. İndi mən biraz bunun dediklərinə aydınlıq gətməyə çalışacağım. Birincisi, Azərbaycanda bir körpənin, bir uşağın yolda, küçədə fahişəni görmə ehtimalı həddindən artıq yüksəkdir, deyir bu möhtərəm zat. Əvvəla ondan başlayaq ki, Nahid Cəfərov bir cümlədə iki yanlışa yol verir. Birincisi, bu halı yalnız Bakı şəhərinə şamil eləmək olar. Hər halda həyəcanlı olduğu üçün Bakı demək istəyirdi, əvəzinə bütün Azərbaycanı misal olaraq göstərdi. Çünki Bakı paytaxt və megapolis şəhəri olduğu üçün dediyi şeylərə burada rast gəlmək olar. Amma bunun bütün Azərbaycana, bütün Azərbaycan rayonlarına, bölgələrinə, kiçik şəhərlərinə aid etmək yanlışdır, absurddur, gülüncdür. Qınamıram,
Hollandiya'da çox qaldığıca görünür, unudur ki, hələ də bizdə bölgələrdə, rayonlarda milli mənəvi dəyərlər, mentalitet aparıcı yerdədir, hər halda istisnalar ola bilər. Yəni, heç bir rayonda, hətta başqa şəhərlərdə fahişələr küçələrdə toplaşmır. İkincisi, Nahid Xoca həyəcanlananda hər zamanki kimi məntiqi gizlənir və çox gülməli argumentlərə əl atır. Deyir ki, bir körpənin, bir uşağın fahişə görmə ehtimalı çox yüksəkdir. İndi bir də sual vermək istəyirəm. Körpə və ya uşaq nə bilir ki, fahişə nədir? Ya da sualı bir başqa cür qoyum. Körpə və ya uşaq necə müəyyən edir ki, Tbilisi prospektində duran qadın fahişədir? Hansı kriteriyalarla yanım uşaq bunu müəyyənləşdirə bilər? Alnında mı yazılıb o qadının? Yox. Axı, körpə dediyimiz uşağın 3-5 yaşı olar. Anlamaz belə şeyləri. Balaca uşağında 5-10 yaşı olsun. Sonra deyir ki, bu uşaq ailəvi maşınla getdiyimiz zaman və ya piyada keçəndə bunları görür. Sual verirəm, maşınla gedəndə və yaxud piyada oradan keçəndə uşaq hansı kriteriyalarla müəyyənləşdirir ki, istər yolun kənarında duran, istər metronun yaxınlığında duran qadın fahişədir, pozğundur. Axı, onların nə anında yazılmayıb, nə özləri qışqırıb elan etmirlər bu barədə. Nə də ki, körpənin və ya uşağın o qabiliyyətləri inkişaf eləməyib ki, böyük insanların baxış bucağı, baxış açısı onlarda olsun və bu qadınların məhz fahişə olduqlarını müəyyən etsinlər. Ona görə, bu adamı mən çox dinləmişəm, argumentləri bəzən çox bayağı, uğursuz və gülünc olur. Və bu argumentdə gördüyümüz kimi çox uğursuz, gülünc və məntiqsizdir. Danışanda biraz ağıl və məntiqə güc verin, Nahid əfəndi. Populist və pafoslu danışmağa yox. Mən demirəm, Azərbaycanda fahişəliyi yoxdur, belə hallar qətiyyən bizdə mövcud deyil. Nə də onları müdafiə etmirəm. İmkanım və səlahiyyətim olsa, onlarla ən sərt qaydalarla mübarizə apararam. Mənə maraqlı olan odur ki, bu Nahid Xoca nə üçün Hollandiyada, Almaniyada, Fransada məhz bu fahişələri, geyləri, lezbiyanları sevə-sevə müdafiə edir, süslü-püslü ifadələrlə fikrini çatdırmağa çalışır. Hansı səbəbdən Avropada, istər Almaniyada, istər Fransada, İstərsə də başqa bu tip ölkələrdə, məsələn, metroda, ictimai nəqliyyatda, parklarda və s. yerlərdə geylərin, lezbiyanların, bu tip insanların, yəni yüngül əxlaq tərzi sürən insanların başqa insanların gözü önündə amoral hərəkətlərindən danışmır, gizlədir. Yəni, bunun altında nə durur? Axı, bunlara da bu sərbəstliyi liberalizm verir. Əksər ölkələrdə bu şeylər liberal cəmiyyətlərdə legallaşdırılır. Yoxsa belə şeyləri görmək uşaqlar üçün normaldır? Sual doğurmur bunlarda, bu anormal hərəkətləri görəndə? Bəlkə belə şeylər olmur, yaxud biz özümüzdən uydururuq bunu deyəsiz. Amma mən sizdən çox öz gözlərimə, öz daha inandığım insanlara və günləri kifayət qədər bu barədə materiallar var, təhlilcilər var, onlara inanıram. Yəni, öz gözlərimizi qoyub sizə inanası deyilik. Nəyə görə Holland fahişələrinə xanım deyir? Elə məhz bu uzun debatda bu adam. Amma Azərbaycan qadını aşağılayaraq qul kölə adlandırır. Bu ayrı mövzudur hər halda, bu barədə də danışarıq inşallah. İkincisi, gələk başqa bir daha gülməli argumentə. Deyir ki, Azərbaycanda fahişəli legal olmadığı üçün bu fahişələr tibbi yoxlanışdan keçmir, xəstə olur, sən də evli kişi olaraq gedib bu fahişənin xidmətindən istifadə edirsən, xəstələnirsən və gətirib bu xəstəliyi öz həyat yoldaşına keçirirsən. Valla, mən qulaq asanda çox gülməli gəlir mənə bu sözə. Adama sual verərlər ki,
Azərbaycanda hansı qanun fahişələrin tibbi yoxlanışdan keçməsini yasaqlayır, mane olur? Var mı belə qanun? Yoxdur təbii ki. Belə bir yasaqlayıcı qanun yoxdursa, o zaman həmin fahişənin vaxt aşırı tibbi müayinədən keçməsinə və müalicə olunmasına nə və ya kim man olur? Yoxsa zöhrəvi xəstəliklər dispanserində çalışan həkimlər bu normaları müəyyən ediblər və belə qadınları müalicə etməkdən imtina edirlər. Zaten bunların peşəsi onları müalicə etməkdir və bir qanun da yoxdur bunu yasaqlasın. Və yaxud həmin qadınların, yəni dediyim kimi, alınlarında yazılıb ki, bu fahişədir, pozğundur. Ona görə də həmin həkimlər özlərinə sığışdırmırlar belə tip insanları müalicə eləmək. Yəni hansı biridir də bunun, necə bunu nəyə əsaslanaraq bu safsatanı, bu yanlış arqumenti gətirirsən? Bu nə yanaşmadır ümumiyyətlə? Bu nə təhlil metodudur? Avropa təhsillimdir bu mənim. Özünü təhsilli sayan zat belə analiz edəndə mən Hadı Rəcəblidən, Mirələm Hüseynovdan nə gözləyirəm? Bu Avropa təhsilli öz intellektual səviyyəsi ilə daim öyünən insanın danışığına bilmirsən, güləsən yoxsa ağlayasan. Hər hansı bir qadının şəxsi gigiyenası və ya tibbi müayinədən keçib keçməməsi onun təmizkarlığına və sağlamlığına yanaşmasından aslı olan bir şeydir. Yoxsa fahişəlik leqal olmayanda o da tibbi müayinədən keçmir. Nə deməkdir? Anlamadım əvvəl-axır. Adam danışığı ilə özü-özün batırır əslində. Sözündən belə çıxır ki, fahişələri yığ, at ilxısı, köpək sürüsü kimi bir neçə məhəlliyə güyə sağlamlıq kağızı da alsınlar və işlər bununla da düzəlir. Bu yanlış, bu yalanları, bu format bizə keçmir. Gözəl insan. Bu insanın arqumentləri çürük olmaqla yanaşı, yalnız əxlaqsızlığı və yüngül həyat tərzin təbliğdən başqa bir şey deyil mənə görə. Elə bilir ki, bu dedikləri ilə Azərbaycan qadının rəğbətin qazanacaq bu feminist əfəndi. Daha demir ki, belə danışmaqla yalnız geylərin, lezbiyanların və fahişələrin gözündə dırnaq arası yaxşı oğlan ola bilərsən. Bu adamın məqsədi, mən düşündüyümü də doğru bildiyimi deyirəm, bu adamın məqsədi liberalizm və feminizm adı altında mənəvi dəyərlərimizə saldırmaqdan başqa bir şey deyil. Məhz bu və bunun zehniyyətində olan insanlar qadına alçaldırlar. Bizlər yox. Azərbaycan kişisi yox. Bu və bu zehniyyətdə olanlar qadına alçaldır. Qadına əşya nəzəri ilə baxırlar. Və gəlir mənbəyi vergi ödəyicisi kimi baxırlar. Daim cəsarətdən dəm vuran Nahid Cəfərovun narkotiklərin liberallaşdırmasından danışan zaman olduğu kimi, indi də səmimi olmağa cəsarəti çatmır ki, məsələnin əsl mahiyyətini açsın, fahişəliyin leqallaşdırılmasının altında yatan əsas səbəbi desin. Eybi yox, mən onun əvəzinə açaram bu səbəbi və deyərəm sizlərə. Bunların düşüncəsinə görə, qadın fahişəli edir, lap yaxşı. Canı cəhənnəmlik. Bunu rəsmiləşdirək, lisenziyasını verək, qoy dövləti vergi versin. Vergi ödəyicisi olsun. Niyə bunu gizlində eləsin ki? Pul mənbəyidir, qoy dövlətə pul ödəsin. Və bu minvalla bərbad olan halımızı daha da bərbad etsinlər. Bu ideologiyanı, bunu bizə sırmaqla. Bakı da rəsmən fuhuş turizminin paytaxtına çevrilsin. A kişi, qadın bizim üçün, bizim fəlsəfəmizə görə dəyərdir. Dəyərdir və mənəvi sərvətimizdir. Sizin düşündüyünüz kimi maddi sərvət deyil qadın. Neft, qaz, kürü deyil qadını satasan. Və bundan gəlir əldə oluna, büdcəyə vergi ödənə. Sən və sənin kimi düşünənlərin qadına verdiyi qiymət budursa, yerin dibinə batsın bu verdiyiniz qiymət. Allah sən və sənin zehniyyətdə olanların ömrün uzun, günün qara eləsin və bu ideyalarınızı özünüzlə yalnız qəbirə transfer apara biləsiniz. Azərbaycana yox. Və sizin azadlıq dediyiniz bir şey, azadlıq anlayışınız budursa,
başınıza dəysin. Sual verirəm. Səninlə bizim bəzi Avropa təhsilli, Avropada təhsil alan, Harvard'ı, Oxford'u bitirən nazirlərimizdə nə fərq var? Onlar bu xalqın maddi sərvətinə saldırır, sosial rifah halının yaxşılaşmasına imkan vermir, dərbad edirlər. Sən də bu xalqın milli mənəvi dəyərlərinə saldırırsan. Milli mənəvi dəyərlərimizi bərbad eləməklə məşğulsan. Deyərsən ki, onlar sistemin, rejimin qurbanlarıdır yenə. Amma necə qurbanlardırsa, ciblərini doldurmağı gözəl bilirlər, o yerdə heç yanlışlığa yol vermirlər. Mən isə deyirəm ki, sən və səni kimlərdə xarici ölkələrin projelərinin qurbanlarısınız. Grand layihələrin peşindəsiniz. Sizdə nə xalq sevgisi, nə xalqı xoşbəxt eləmək kimi bir amac yoxdur, əzizim. Sən də bu yolla, sən və sənin kimlər də bu yolla qərbin könüllü kölələrsiniz. Biz istəyirəm, biraz geniş haşiyə çıxdığım üçün. Çünki adamın argumentlərini ələ aldıqca, özün ağıllı göstərib və bu argumentlərin altında da kifayət qədər yalanları sırdıqca, insan buna cavab verməmək, adam buna cavab verməyə bilmir. Üçüncüsü, daha bir argumenti bunun nədir? Şablon olaraq bir sözü əzbərləyib adam. Həmin məhəllələrdə, yəni o qırmızı fənərlər küçəsində falan, hamısı deyil damla. Deyir, həmin məhəllələrdə, həmin fahişələrin xidmətindən əsasən müsəlman ölkələrindən gələn turistlər istifadə edirlər. Birincisi, ora ancaq müsəlman ölkəsindən gəlmir turistlər. Hər bir tərəfdən turist gəlir. Və əsasən, hə, turistlər çox istifadə edir. Gözəl, bildiyi bunu. İzah da elədi ki, hansı ölkə hansı turizmin mənbəyidirsə, orada turistlər daha çox o xidmətdən istifadə edir. Qusarda Şahdağa gedəndə qışda xizəy turizmi var, lıj turizmi. Orada ingilis, fransızı, başqa ölkələrdən gələn və bizim pullar daha çox görürsən, nəinki qusarlılar orada. Hə, deyir ki, orada bu fahişələrin xidmətindən istifadə edən əsasən müsəlman ölkələrindən gəlir. İndi sual verirəm da, təhsilli insan, riyaziyyatı gözəli bilən adam. Dünyada 2 milyarda yaxın müsəlman var. Daha doğrusu 1,8 milyard rəsmi statistika deyir ki, müsəlman var. Onlardan bir neçə min əxlaqsız pozğun gəlir sonra, o da təbii ki, genetik dinin yaşamayan müsəlmanlardan söhbət gedir. Bu, o deməkdir ki, Hollandlar daha əxlaqlıdır və orada fuhuş daha az yayılır, istifadə edən daha azdır. Hollandiyanın 17,5 milyon əhalisi var, hesabla da faiz nisbətini çıxartır. Orxana debatda isteza ilə deyirdin axı, başın qarışıb dinə riyaziyyatı unutmuşsan, yaddan çıxıb. Sən ki, maşallah, dünyavi elmləri belə gözəl mənimsəmsən. Sən ki, savadlı oğlansan, Avropada hansısa bilmirəm, beyin mərkəzində təhsil almışsan. Özdə yeri gəlmiş ki, buna da bir nöqtə qoymaq istəyirəm. Valla, heç köklü Avropa təhsili olanlar, mənim qohumlarımdan da var, məsələn, Harvard'ı, Cambridge'i qutaranlar, Amerikanın daha tanınmış universitetlərində təhsil alanlar bu qədər Avropa təhsili, qərb təhsili demirik. 2 illik bir yerdə adam təhsil, 2 dəqiqədən bir onu gözünüzə soxur. Hə, tamam da, ağıllısan, sabahlısan, görürük danışanda zaten. 2 dəqiqədən bir hansısa bir təhsilin bizə örnək göstərir. Adam bu sözləri ilə əslində bayaq dediyim məsələni deşifre eləyir, ha? Özün yandırır. Yəni, fahişəliyin deyir, legallaşması ya, yaxşı kimi təqdim eləyir əslində ki, bunlar say artmır filan, amma yalandır. Fahişəliyin legallaşdırılması həmin ölkəni fuhuş turizm ölkəsinə çevirir. Bunu mən deyirəm, yanlış deyirəmsə düzəldə bilərsiniz. Ardıca da deyir ki, çünki müsəlman ölkələrində fahişəlik yasaqdır, tabudur və s. Ona görədir bu səbəb. Adam bir dəfə də olsun, istəyir narkotiklərdən danışanda, istəyir fuhuşun sərbəst buraxılmasından danışanda, səmimi olub demir ki, bunun əsas yeganə, daha doğrusu, obyektiv səbəbi odur ki,
istəyir fahişəlik, istəyir narkotiklər sərbəst buraxıldığı üçün Hollandiya fuhuş və narkotiklərin olduğu turizmin məkanıdır, Amsterdam'da paytaxtı. Sual verirəm. Sənə əgər ərzaq lazımsa, onu almaq üçün tikinti materialları dükkanına gedəcəksən, yoxsa hər hansı bir marketə və yaxud ərzaq dükkanına? Özün dilinlə deyirsən ki, Hollandiyada fuhuş azaddır, legaldır. Demək ki, o ölkədə fuhuş turizmi bu məqsədlə gələn daha çox olur. Yəni, həmin ölkə fuhuş turizmi məqsədi ilə gələnlər daha çox olur, necə ki, narkotik istifadəçiləri. Çünki Hollandiyada marihuana və xəşiş azad satılır, legaldır. Fahişəlik də açıq bazardır. Yəni, fahişəlik üçün Hollandiya əsasən böyük şəhərləri, Amsterdam, Rotterdam falan, fahişəlik üçün açıq bazardır. Bu ölkə, bunun üçün də təbii ki, turistlər, gələnlər çoxdur. Bunu bu qədər mi çətindir anlamaq? Dördüncü dostlar, deyir, inanclı insan ailəsi ilə gedirsə maşınla, Tbilisi prospekti ilə görür ki, fahişələr sıraya düzülüb. Amma Hollandiyada, deyir, uşaq fahişəni görmək üçün sən uşağın əlindən tutmalısan, aparmalısan onların olduğu məkana, məhəlləyə, hər nəsə, oralar. Nahid Xocan, birincisi, Tbilisi prospektində sıraya düzülənlər fahişələr deyildilər. Bunlar translar olub, geylər olub ki, onlar da sizin təriflədiyiniz cəmiyyətlərdə bizdən daha çoxdur, kifayət qədərdir. Uşaqlar da görür və diksinən də yoxdur, nə də hürkən yoxdur. Onların sizə, sizin onlara böyük sayğınız var, bilirəm bunu. Bu da sizin öz işinizdir, mehriban olun. Amma o çirkabın təbliğatı ilə məşğul olmayın, deyəcəyim budur. Çox iğrənc görsənirsiniz. İkincisi isə, uşaq balacı olanda, yenə də təkrar edirəm, nə fahişənin alnında yazılmıb ki, o fahişədir, nə də uşaq anlamır ki, bu adam kimdir. Yəni, uşaq yolun qırağında duran qadın, və yaxud metronun yanında duran qadın uşaq necə müəyyənləşdirə bilər ki, bu qadın fahişədir. Böyüyəndən sonra isə bir oğlan uşağı böyüyürsə, onun əlindən tutmağa gərək yoxdur artıq. Hollandiyadadırsa, o özü gedib onları tapacaq, o qırmızı fənərlər küçəsin və yaxud başqa yerlərdə evdə fəaliyyət göstərənləri. Yox, Bakıdadırsa yenə də ona lazımdırsa o iş, narkoman narkotiki yerin deşindən də tapdığı kimi, bu da gedib tapacaq. Bu artıq qalıb həmin gəncin, həmin yeniyetmənin mənəvi, əxlaqi və ailə tərbiyəsinə və nəfsinə yenilib-yenilməməsinə. Bu, belədir bu məsələ. Bunu ora-bura sürmək lazım deyil. Beşincisi, söhbətin bu məqamına da nə ilə son verir? Nahid Xoca. Deyir ki, liberalizmə bununla hücuma keçirsiniz. Liberalizm, güya deyirlər ki, liberalizm fahişəliyi gətirir, idarəcə düzəliş verir. Xeyr dostlar, deyir. Liberalizm fahişəliyi gətirmir, liberalizm sağlamlığı gətirir. Buna cavab olaraq deyim ki, birincisi, kimsə hücuma keçmir. Gözəl insan, bir çox hallarda siz özünüz ön yargılı olaraq narkotiklərin və fahişəliyin liberallaşdırılmasını, azad buraxılmasını müdafiəyə qalxırsınız, təbliğatı ilə məşğul olursunuz. Bu verilişdə elədiyiniz kimi. Bu zaman milli mənəvi dəyərlərin daşıyıcıları, mühafizəkar kəsim də sizə adekvat olaraq cavab verir və yanlış olduğunuzu öz arqumentləri ilə isbat edirlər. İkincisi isə, fahişəliklə bağlı dediyiniz liberalizm sağlamlıq gətirir sözünüzə adekvat bir sual verim. Görəsən, fahişəliyi legallaşdırmadan başqa üsullarla mübarizə aparmaq olmur, yoxsa sağlam yaşamaq mümkün deyil. Çox uğursuz
yanaşmadı mənə görə. Eğer siz hesab edirsiniz ki, fahişəliyi liberallaşdırmaq, legallaşdırmaq sağlamlıq gətirir, onda sağlam olun. Bizə belə sağlamlıq lazımdır. Dostlar, 6-cı. Nahid Cəfərov fahişəliyin legallaşdırılmasından danışarkən hər zamanki kimi bəzi yalanları danışmadan ötüşmür. Yalanların sırmadan keçə bilmir. O danışığında aksenti ona vurur ki, deməli, birincisi, fahişəlik legallaşanda fahişələri küçələrdə görmə mümkün deyil. Yalandır. Özü də ağ yalandır. Hər bir Avropa ölkəsində bu halına rastlaşmaq olar. İstəyir fahişələrin, istəyir geylərin, istəyir lezbiyanların falan. Özü də daha bərbat. Bir dəfə Fransada dostum ailəsi ilə deyir gedirdi. Metroda geylər elə hərəkətlər elədi ki, bilmədi hara gizlənək. Adamın abrusuzluğu bizə görə də təbii ki. Necə məsələn, Qərbi Avropada korrupsiya anormal sayılır, daha ciddi mübarizə aparılır. Bizdə də bu şeylər hələ ki anormal sayılır. Və istəyir mübarizə aparaq. Olmaz. Yəni, danışdığı ağ yalandır. Ki, fahişəli ilə qallaşanda küsələrdə bunları qətiyyən görmək olmaz. Mümkündür, özdə deyir. Bir mimik azad deyil. Mən indi sizə deyim, yalandır. Çünki Almanya'da, Bonda 2011-ci ildən tarix də verirəm, küçələrdə fəaliyyət göstərən fahişələr, bu deyir, axı küçələrdə fəaliyyət göstərilmir. Almanya'da legallaşıb da bu şeylər. Burada da var. Demək, küçələrdə fəaliyyət göstərən məhz fahişələr üçün hətta parkamatlar quraşdırılıb. Parkamat. Yəni, fahişə o küçədə, trasda fəaliyyət göstərirsə, gediş-gəlişin maşınlarında hərəkət elədiyirdi. Gedir parkamata, bunun ödüyür və axşam saatdə 9-10 saat müddətində fəaliyyət göstərir. İndiki qiymətləri dəqiq bilmirəm, deyə bilmərəm. Bir neçə il öncə 6 avro parkamat vasitəsilə ödəməklə bu fahişələr dediyim kimi 9-10 saat rahat fəaliyyət göstərir küçədə. Yəni, legallaşdırmaq küçədən fahişəni yığışdırmaq döyür yalandır və bu anlama gəlmir. Daha sonra İtaliyada bir neçə il öncə maşınların intensiv hərəkət etdiyi rayonlarda, ərazilərdə küçələrdə fəaliyyət göstərən fahişələrə sarı jiletlərin gəlməsi haqqında qanun qəbul etdilər. Yəni bu jiletlər fosfor kimi işıq əks etdirir və bununla bilinir ki, bu qadın fahişədir. Hətta bu jiletləri geyinmək məcburidir. Jiletsiz fəaliyyət göstərən fahişələr 500 avro həcmində cərimə olunurlar. Bəlkə deyəsiniz, bunları yuxuda görmüşük, hə? Nə edək hocam? Almaniyada küçə fahişələri üçün parkamatın quraşdırmağı, İtaliyada bu jiletləri verirlər ki, yaxşı görünsün, maşın işığı düşəndə. Saçın maşın gəyib tapdalayar bunları. Hollandiyaya gəlincə isə, Nahid Cəfərovdan fərqli olaraq ki, bu zat təlqin və təbliğ etməyə çalışır ki, fahişəliyin legallaşdırılması doğru yanaşmadır, hətta sağlamlıqdır və s. 2007-ci ildə və üzübəri dönəmlərdə, Amsterdamın meri 2007-ci ildə, adını da deyim, Job Cohen etiraf edir ki, fahişəliyin legallaşdırılması yanlış addım olub. Bunu mən demirəm, Amsterdamın meri deyib. Aç, oxu, arada vaxt tapı bu hiləgərlikdən, yalan sırmaqdan, doğrular da danış. Job Cohen, Amsterdamın meri bildirib ki, bu fəaliyyətin, yəni fahişəliyin legallaşdırılması istər fuhuş industriyasında, qadınlara olan zorakılığın qarşısını alınmasında, istərsə də fahişələrin küçədə fəaliyyət göstərməsinin qarşısının alınmasında effektiv tədbir olmadı. Yəni, şəhərin mərkəzində yenə də kifayət qədər fahişələr səyyar qaydada müştəri ovuna çıxmaqla məşğul olurlar Hollandiyada da. Çünki turistlər gəlir, necə ki küçədə coffee shop-dan fərqli olaraq, necə ki küçədə sən turistsən,
gedmisən, yaxınlaşırlar, ekstazi, ekstazi deyə təkliflər olur. Hətta kimyəvi üsulla sintetik narkotik. Eləcə də fahişələr. Turistik yerlərdə elə ova özləri də çıxırlar. Var. Bunu mən demirəm. Yenə təkrar edirəm. Orada yaşayan insanlar da təsdiq eləyir. Bunu kifayət qədər materiallarda təsdiq eləyir və Amsterdam'ın meri də öz dili ilə deyir. 2012-ci ildən bu tərəfə statistikaya nəzər salsaq görərik ki, hər il Hollandiyada 1000-2000 qadın cinsi istismarın qurbanı olur. Mən demirəm yenə də. Sənədlər deyir, statistika deyir. Bu qədər faktları sadalayandan sonra sənə bir sualım var. Nahid Cəfərov, sənə bu qədər yalan danışmağı və hiləgərliyi o təhsil aldığın beyin mərkəzində öyrədə bilər? Yoxsa elə bu hal səndə uşaqlıqdan var? Daha sonra fahişəliyin legallaşdırıldığı Braziliya baxaq. Demək, Braziliyada da fahişəlik tam legallaşıb. Ora baxsaq, dostlar görərik ki, spidə yoluxmaların sayı çox yüksək həddədir. Yəni, bizə kim qarantiya verir? Biz bu fahişəliyi legallaşdırsaq, bizdə bu hal olmayacaq. İlla deyək ki, başqa bir ölkədə kimi olacaq. Var belə sənədün qarantiyonu, cəmaata bu yalanları danışsan. İndi ora gələcəm. Yəni, tək Avropada döyür. Tək inkişaf eləmiş ölkələr döyür. Başqalarında da var. Ümumiyyətlə, fahişəliyin legallaşdırıldığı ölkələrin siyasına baxsaq görərik ki, bu heç də yalnız Avropanın ağıllı ölkələrində baş verməyib, inkişaf eləmiş ölkələrində baş verməyib. Yəni, Avropa ölkələrindən, məsələn, Danimarkada, Hollandiyada, Belçikada, Almaniyada, Finlandiyada və s. ölkələrdə legallaşdırılıbsa, bu hal Latin Amerikasına, məsələn, Braziliyada, bu bir tərəfdə məsələn Bangladeş, Boliviya, Çili, Ekvador və s. ölkələrdə də legallaşdırılıb. Yəni bu addım yalnız ümumdaxil məhsulun yüksək olan, iqtisadiyyatı güclü olan, təhsil səviyyəsi yüksək olan, səhiyyə və sağlamlıq səviyyəsi yuxarı olan ölkələrdə baş verməyib. Yəni belə güclü analitika ilə bu nəticəyə gəlməyiblər ki, bunu eləsək daha gözəldir. Geridə qalmış ölkələrdə də kifayət qədər var. Demək istəyirəm ki, fahişəliyin legallaşdırılması hətta dünyanın bəzi geridə qalmış ölkələrindən də həyata keçirilib və bu kimi ölkələrdə legallaşma daha bərbad nəticələrə və fəsadlara səbəb olub. Aksentimi ona vururam. İstər cinsi istismar və qadın alveri baxımından, istər xəstəliklərin yayılması baxımından, İstərsə də cəmiyyətdə amoral halların daha da yayğınlaşması baxımından. Yəni, bizə görə amoraldır, anormaldır. Niyə görə, qardaş? Necə vətən bizə görə dəyərdir? Mənfəət mənbəyi deyir vətən. Vətən dəyərdir. Bunları sizin kitablarda keçmirlər. İcazı ver, başı salın. Amma bəzi insanlar da var, vətənə mənfəət, gəlir mənbəyi kimi baxırlar. Biraz fürsət düşən kimi talıyır o ölkəsin. Amma bizim fəlsəfəmizdə, bizim hekayəmizdə vətən mənəvi dəyərdir. Lazım olanda vətən üçün can verilir, fəda olunur. Eləcə də qadın bizim hekayəmizə, bizim fəlsəfəmizə görə mənəvi dəyərdir. Sizin düşündüyünüz kimi maddi dəyərdir. Ki, bir axt təkrar edeyim, neft, qaz, kürü kimi satasan. Yeri gəlmiş, onu da qeyd edeyim ki, Hollandiya və o bir axt adın sadaladığım ölkələrdə, Avropa ölkələrində tək fahişələrin özü, demək, bu hərəkət sərbəstliyi verilməyib, legallaşdırmaqla. Orada publik evlər, yəni fahişələrin fəaliyyət göstərdiyi evlərdə legaldır, hətta bəzi ölkələrdə sütunyorluq da legal şəkildədir. Bizim dildə desə, qadın aldı. İndi gələk ora ki, siz nəyə təbliğ edirsiniz? Ay, qadına böyük dəyər verən insan. Yəni, Azərbaycanda da legallaşdırılsın,
fahişəxanalar rəsmi bilinsin, ad-bad, vergi ödəsin, qadın canı cəhənnəm pul ödəsin və qadın alverçiləri də bu yolla çörək qazansın. Qadın o yolla qazansın, bu birisi şərəfsizlər də bu bir yolla, eləmi? Çox gözəl təhlillərim var, dərin bilgilərim var, amma özünə qismət olsun. Bu, Azərbaycan xalqına belə dəyərlər lazımdır. Bu təbliğatın ən iyrənc və acınacaqlı tərəfi odur ki, bir daha təkrar edirəm, bu zehniyyət qadına əşya və gəlir mənbəyi kimi baxır. Yəni, bunları açmadan, başqa şeylərlə manipulyasiya eləyərək, bunu belə şuru altı yeridir, qadın sərbəstliyi, azadlıq, Azərbaycanda köləkdir, bunların azad buraxdığı ölkələrdə də bilirik nədir. Fahişəlik etsin, yəni, əsas məsələ vergi ödəyəsən. İkincisi, fahişəli liberallaşdırılanda, legallaşdırılanda, həm də bu pozğun həyat tərzi sürən insanlara status verilmiş olur. Yəni, adam işə gedir. Bizi kimi işitməyə qınaq olmur, ha? Barmaqla göstərmirlər ki, adam stolun altında gizlənsin və həya eləsin filan. Qadın hara gedir? Qadın işə gedir. Çörək dalınca gedir qadın. Danimarkada biləsiniz. Fahişəlik qadına rəsmən ikinci iş kimi icazəlidir. Belçikada isə, fahişənin öz ofisi, təmtəzgahla, əməlli başlığı işləyir. Gedir çörək iş qazanır, estağfurullah. Gedir iş yerinə. Belçikada demək, fahişələrdən kifayət qədər var ki, güclü vergi ödəyicisidir. Və sonda da qəşək pensiya alırlar. Çünki bir ömür adam bu sənətə özün sərf. Yəni, iyrənc, acınacaqlı yerin açıram. Qadını əşya eləmək, qadına nə olsun, pul olsun, büdcəyə vergi gəlsin baxımından baxmaq və bu iyrəncliyi peşə halına gətirmək. Çünki legallaşdırmada artıq sən onu peşə kimi istifadə edə bilirsən. Normallaşır, ictimai qınar aradan qalxır və artıq açıq-aşkar rəsmi peşəyə çevrilir. Asan yolla pul qazanma yolu açılır. Hələ-hələ də əhalinin sosial rifah halı aşağı olan ölkələrdirsə, bu legallaşma pozun qadınların bəraitinə çevrilir. Ki, bu da bizim həm dini, həm də milli mənəvi dəyərlərimizdən daban-dabana ziddir, tamamən ziddir. Yəni, bizdə beləncək mənəvi yol yoxdur. Ona görə, Nahid Cəfərov, danışanda biraz ağıllı olun. Azərbaycan qadını quldur, kölədir deməkdənsə, həqiqətləri danışın. Onda görərik ki, əsl qul kölə haradadır və hansı cəmiyyətlərdədir. O cəmiyyətlərdə ki, qadın fahişəliyi legallaşdırılıb, o ölkələrdə ki, qadın alıveri legaldır, bax, əsl qadın fuhuşun seks trafikinin qurbanları və qul kimi olan qadınlar orada qul kimi çalışdırılır və onlardan pul qazandırılır. Azərbaycanda ailəsinə, həyat yoldaşına çay verən qadın qul döyür. Ağıllı olun. Yeddinci, biz mühafizəkarlara görə milli mənəvi dəyərlərin daşıyıcıları düşünürük ki, insan pulu ağlı ilə qazanar, təhsili ilə qazanar, Allahın verdiyi ona istedadlarla qazanar, sənətlə qazanar. Lap kişi xeylağıdırsa, belə deyək, fəhləçilik ayıbdır, fəhləli eləyər, ustalıq eləyər, sənətkarlıqla qazanar. Amma qadın alveri ilə kişi pul qazanmaz. Bundan niyə danışmırsan? Niyə danışmırsan ki, legallaşdırılan ölkələrin bir çoxunda sutinyorluq da hətta cinayət əməli döyür. Qadın alveri də cinayət əməlidir. Ona görə Hollandiya türmələrinin 20-si bağlanıbdır, qardaş. Narkotik cinayət döyür. Satışı da cinayət döyür. Kifayət qədər Amsterdamda demək, cibgirlər və maşiniklər dolaşmalıdır. Yəni, tutub eləyən də yoxdur, əsasən. Pozğunluq cinayət döyür. Pozğun evləri saxlamaq, qadın alveri cinayət döyür. Da türmədə kim geçsin türməyə? Hə, bir dənə yüksək səviyyəli korrupsiyonerlə ağır cinayətlər. Hə, onu elə hansı ölkədə eləsin?
türmələrin yarısı bağlanar da. İnsanlar çıxar çölə, işlə məşğul olar. Bıraxarsan milləti başına, gedin kim nə bilir eləsin. Bir dənə ağır cinayət eləyən, ağır korrupsiyonerləri tutarsın. Məsələn, bir də dövlət əhəmiyyətli cinayətləri. Hə, Hollandiyada bir də siyasi görüşünə görə də məhbus yoxdur. Yəni Hollandiyada bəzən statistikanı oxuyur. Hollandiyada deyir 20 dənə türmə bağlı. Cəhənnəmə bağlanır. Bizə elə bağlanmaq lazım deyil, qardaş. Əgər bir yerdə ki, bir dənə orada istisna eləyirəm, siyasi baxışına, siyasi görüşünə, siyasi mübarizəsinə görə insanlar həbs olunmamalıdır. Amma fahişəliyə görə, adam qadın alıverinə görə, narkotik satışına görə, ilaxır və s. bu çirkablara görə, sutinyorluğa görə, əgər həbsdədirsə, mənim əlimdə imkan olsa ömürlük həbs verərəm. Sağlam olsun, ömrün orada keçirsin. Dostlar, biz mühafizəkarların ümumiyyətlə yanaşması, dediyim kimi, mübarizə metodları da biraz bu liboşlardan fərqlidir. Nə qədər effektiv olub-olmaması artıq mübarizə edənlərin və o işin doğrudan da mübarizə aparmaq niyyəti ilə olduğunun üzə çıxsa, onda effekti də olar. Yəni, əgər doğrudan mübarizə aparmaq istəsələr, onda olar. Deməli, sizə bir dənə də onu deyim, bunu demədən keçməyim. Ümumiyyətlə, dünyada nə korrupsiyanın, nə deyək ki, terrorun, nə deyək ki, fahişəliyin, nə də narkomanlığın tamamən kökü kəsilən bir ölkə yoxdur. Sadəcə bəziləri fahişəliyinlə narkomanlığı başına buraxıblar o tərzdə. Rəsmi fəaliyyət göstərirlər, qorxmadan, hürkmədən, həbs yoxdur. Bəzi ölkələr korrupsiyanı başına bıraxıb, rahatca talayırlar ölkəni, ilaxır və s. Demək, mövzunu çox dağıtdım, biraz öz görüşlərimlə də paylaşırım sizinlə. Demək, biz mühafizəkarlara görə yanaşma və mübarizə metodları fərqlidir. İlk növbədə bu əks ideologiya bizim milli dəyərlər olan institutlarımızdan olan ailə institutunun da dağılmasına səbəb olur. Necə yəni? Burada sağlam olur qadın, kişi rahat-rahat gedir, da qadın bilməsin. Yəni, əxlaqsızlığı da təlqin edirlər. Bizə görə, ilk növbədə yenə də biz millət, bir millət olaraq dini, milli, mənəvi və ailə dəyərlərimizə sahib çıxmalıyıq. Ailə institutun gücləndirməliyik. Yəni, ömrümüzün böyük qismin subay və pozğunçuluqla deyil, hər kəs təhsil olan təhsili ilə, peşə və sənət sahibləri bu yolla, biraz maddi durumu normal olan kimi evlənməli, ailə qurmalı, genofondumuzu gücləndirməli və Azərbaycan qızlarına və qurduğu ailələrə sahib çıxmalıyıq. Biz belə düşünürük yəni. Kiməsə görə yanlış ola bilər. Bizim doğrumuz budur. Amma qurulan ailələrdə qorunmalıdır. Ailəni yalnız qeydiyyat üçün deyil, həm də ailəyə sədaqət prinsipi ilə harama bulaşmadan yaşamalıyıq. Unutmayaq ki, bütün həkimlərin, minlərlə həkimin sorğulasız, yuxarıda sözü gedən iyrənc xəstəliklərdən, infeksiyon xəstəliyə, siflisindən tut, spidinə qədər, iyrənc xəstəliklərinə həm də ən effektiv, ən effektli qorunma metodu birincisi sədaqətli ailə həyatıdır. Hə, burada deyilə bilər ki, iş falan biraz çətinlər, bunun da parantezin açmalıyıq təbii ki, bu şeylərə də hakimiyyətdə olan sistem, hökumət, yəni, yanaşmasının dəyişməlidir. Bu məsələdə dövlətin xüsusi proqramı olmalıdır. Əgər millətin gələcəyin amorallıqlardan qorumaq istəyirsinizsə, əgər genofondun güclənməsini istəyirsinizsə, əgər ailə institutun möhkəmlənməsini istəyiriksə, dövlətin proqramı olmalıdır. Yeni ailə quran istəyir, yeni ailə quranlara aid sosial dəstək proqramı, İstəyir uşaq pulu məsələsi, yəni bu vətəndaş istəyir qız olsun, istəyir oğlan.
bu vətən üçün böyüyürlər. Oğlan uşaqlarda bu vətən üçün əskər böyüyürlər. Ona görə dövlətin həm yeni qurulan ailələrə aid konkret dövlət proqramı olmalıdır, dəstək proqramı, sosial rifahın yaxşılaşdırılması yönündə, həm də uşaqların böyüməsi üçün dövlət də dəstək olmalıdır. Sosial müavinətlər, uşaq pullar bərpa olmalıdır. İkincisi dostlar, ölkədə turizmin yönünü dəyişməliyik. Allahın bizə bəxş elədiyi bu cənnət məkan məmləkəti fuhuş turizmi ölkəsinə çevirməməliyik. Turizm sektorunu təbii ki inkişaf elətdirməliyik. İqtisadiyyatı gücləndirsək, təhsili gücləndirsək, səhiyyəmizi gücləndirsək, bu məmləkət həm də təhsil məmləkətdə həm də təhsil turizmi, həm də səhiyyə turizmi inkişaf eləyər. Təbii ki, birinci yerdə səyahət turizmi olmaq şərti ilə. Amma əsla və əsla qadını bu vəziyyətə salıb fuhuş turizminin inkişafına yol vermək olmaz. Bizim yolumuza, milli mənəvi dəyərlərimizə tamamən ziddir. Və bununla biz ciddi mübarizə aparmalıyıq ki, bu ölkə narko və fuhuş turizm ölkəsinə çevrilməsin. Daha sonra adı və təyinatı, mahiyyəti və fəaliyyəti ilə düz gəlməyən obyektlərə nəzarət gücləndirilməlidir. Əgər istəyiriksə, fahişəli ilə mübarizə effektiv olsun, dediyim kimi, adı və təyinatı, mahiyyəti və fəaliyyəti ilə düz gəlməyən obyektlər ciddi nəzarət altında olmalıdır. Yəni, adı gecə klubu, sauna, masaj salonu, motel olub da fəaliyyətləri fahişəliyi bəsləmək və ya yaymaq olan obyektlər ya bağlanmalıdır, ya da təyinatı üzrə işlədilməlidir. Bu bir geniş mövzudur. Təbii ki, bu sahədə mübarizə həm də güclü siyasi iradəyə bağlıdır. Çünki bu alt səviyyənin mübarizəsi deyil. Burada da yenə istəyir azad media olmalıdır, azad məhkəmə sistemi və siyasi iradə olmalıdır. Ona görə ki, bugün bu məmləkətdə, Azərbaycanda fahişəlik əsasən bu obyektlərdə tuğyan eləməkdədir. Nahid Zəfərovun dediyi kimi barmaq hesabı 1-2 dənə nəm, Tbilisi prospekt hansı ildəsə olub və yaxud metrə qarar, o tərzdə deyil. Təbii ki, oralar da varsa mübarizə aparılmalıdır. Və dediyim bu obyektlərin demək olar ki, sadaladığım o masaj salonu, gecə klubu, sauna ilaxır və s. Bunların mütləq əksəriyyəti araşdırılsa görərik ki, aybay hüquq mühafizə orqanlarına pul verməklə fəaliyyətini davam edirlər. Və yaxud da yüksək ranglı çinli məmurların ya yaxın olan adamlarındır, ya da dolayısıyla onların elə özünün obyektləridir. Yoxsa sizə əmin eləyirəm ki, bir gündə olsa həmin obyektlərin fəaliyyətinə imkan verilməz, nəfəs almağa qoymazlar. Bu qədər sizə net deyirəm. Belə dostlar, sonda sizə deyəcəyim və xahişim ondan ibarətdir ki, sizə kimsə nəsə danışanda, hansısa fikrin izah eləyəndə, argumentlər gətirəndə, lütfən araşdırın. Bunu istəyir din xadimi desin sizə, istəyir siyasətçi desin, istəyir iqtisadçı, istəyir Avropada təhsil almışam, deyib sinəsinə döyən insanlar deyəndə bir araşdırın. Araşdırın nə dedi? Çünki bəzən insan çaşa bilir. Necə ki, varlı adamın barmağındakı üzü illa bu brilliant olar deyib, kasıbdakı brilliant da olsa bu brilliant olmaya bilir deyib şübhələrə düşməyin. Hər kəsin dediyin mütləq təhlil eləyin, araşdırın. Ki, Nahid Zəfərov bunları dedi. Görə doğrumu dedi. Dalıca Ramin Əbilov da bunları danışdı. Bəlkə bu yalan danışır ki, Avropada, məsələn, Danimarkada fahişəli ikinci dərəcəli işdir. İtaliyada belə fahişələrə jilet verirlər. Və yaxud da Almaniyada fahişələr üçün hətta parkamatlar var. Hər bir deyilənləri analiz edin, tədqiq və təhqiq edin. Ondan sonra doğru kimdir, yanlış kimdir anlaşılacaq. Təşəkkür edirəm və yenidən görüşmək ümidi ilə Allah yar və yardımcımız olsun. Sağ olun.